Bərdədə 4.1 bal gücündə zəlzələ baş verib. Bu barədə Avropa Aralıq Dənizi Seismoloji Xidmətindən məlumat verilib. Zəlzələ ocağı 10 kilometr dərinlikdə yerləşib. Yeraltı təkan güclü olduğu üçün qərb, şimal qərb və Aran bölgəsində bir neçə rayonda hiss edilib. Daxili işlər orqanlarında yeni kadr təyinatı olub. Yeniyavaz.com reporta istinadla xəbər verir ki, bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov müvafiq əmr imzalayıb. Əmrə əsasən polis polkovnik leytenantı Samir Quliyev Suraxanı rayon polis idarəsinin 33-cü polis bölməsinə rəis təyin edilib. Qeyd edək ki, Quliyev bu təyinata qədər Qaradağ rayon polis idarəsinin cinayət axtarış şöbəsinin rəisi vəzifəsində çalışıb. Xatırladaq ki, daha əvvəl Suraxanı rayon polis idarəsinin 33-cü pilin rəisi polis polkovnik leytenantı Tunca Abbasov olub. O, aprel ayında işdən azad edilərək Binəqədi rayon polis idarəsinin 7-ci pilin rəisi vəzifəsinə təyin olunub. Abbasov deputat Agil Abbasın oğludur.